Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Sülh məramlılardan təxribatçı mesaj orta əsrlər Ermənistanı. Rusiya sülh məramlılarının müşayiəti ilə erməni zəvvarlar Amaras monastırını ziyarət ediblər. Telegraf.com xəbər verir ki, bu barədə Rusiya sülh məramlılarının Telegram kanalında dərc olunan məlumatında deyilir. Məlumatda tarixlə və Azərbaycan əraziləri ilə bağlı ciddi səhvə və təxribata yol verilib. Açıqlamada orta əsrlərdə mövcud olmuş Ermənistan, Dağlıq Qarabağ və burada mövcud olan Martuni rayonundan dan bəhs olunur. Həmin məlumatda deyilir, Rusiya sülh məramlı qüvvələrinin hərbiçilərinin dəstəyi ilə zəvvarlar Dağlıq Qarabağda təmas xəttinin yaxınlığında yerləşən qədim Amaras monastır kompleksini ziyarət ediblər. Ətraflı Amaras monastırı Martuni rayonunda yerləşən erkən orta əsr xristiyan monastırlarından biridir. Orta əsrlərdə Ermənistanda Amaras monastır kompleksi tanınmış dini və mədəni mərkəzi statusuna malik olub. Qeyd edək ki, Azərbaycan ərazilərində Dağlıq Qarabağ adlı bölgə yoxdur. Qarabağ iqtisadi rayonu var. Eləcə də Martuni yox, Xocavənd. Monastır da Xocavənd rayonunun Sos kəndində yerləşir. Beləliklə, Amaras monastırı Xocavənd rayonunun Sos kəndi ərazisində yerləşən xristiyan monastırıdır. Monastır Albaniya dövründə inşa olunub. Monastır qədim Albaniya və Qafqazın birinci katolikosu Qriqorisin adı ilə əlaqələndirilir. İranlı erməni, Azərbaycan dərələyəzi götürsə İran Naxçıvana girəcək. İranlı erməni Azərbaycanı İranla hədələyib. Konkret AS xəbər verir ki, bu barədə Arut Arakelyan erməni telekanalına müsahibəsində deyib. Erməni İranlı Arut Arakelyan bəyan edib ki, Azərbaycanın Ermənistan ərazisinə hərbi müdaxiləsi halında İran bir sıra addımlar atacaq hərbi əməliyyatlardan tutmuş, Azərbaycandakı milli azlıqlar məsələsinin gündəmə gəlməsinə qədər. Müsahibədən əsas sitatlar: Əgər Azərbaycan Cırmıq istiqamətində Ermənistanı işğal etmək istəsə, İranın Naxçıvana daxil olması strateji baxımdan daha məqsədə uyğun olardı. Çünki düzənlikdir və oraya nüfuz etmək daha asandı. Bütün bunlar böyük müharibəyə səbəb olacaq. İran-Bakı hakimiyyətini Azərbaycanda şiəliyə qarşı çıxmağa da məcbur edə bilər. İran Azərbaycan şiə xalqına qarşı çıxış etmək istəmir. Lakin Bakıdakı siyonist hakimiyyət orqanları ilə fikir ayrılığını göstərmək istəyir. Bu yaxınlarda İranla yol və Qacaran tuneli məsələsi ilə bağlı imzalanmış saziş vacibdir. Çünki İranın Ermənistandakı mövcudluğu artacaq. Bu, əlavə təhlükəsizlik komponenti yaradacaq. Müharibə ilə bağlı şok proqnoz. Qışda gərginlik daha da artacaq. Qışda Ukraynada sakitlik gözləməyə dəyməz. Telegraf.com xəbər verir ki, bunu ABŞ-ın Avropadakı qüvvələrinin keçmiş komandanı, istefada olan general Ben Hock deyib. General Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının Rusiya qüvvələrinə təzyiq göstərə biləcəyini proqnoz edib. Bu, Ruslara səfərbər olanları yenidən bir arayan gətirməyə, güclənməyə imkan verməyəcək. Qış müharibə nöqteyi nəzərindən çətin keçəcək. Hava hər zaman öz nəticələrini verəcək, yer donana qədər çətinləşəcək, pilotsuz uçuş aparatları üçün görünürlük pisləşəcək. Belə şərait xidməti əsgərlərin nizam intizamının sınağıdır. Mənə elə gəlir ki, Ukrayna əsgərləri daha yaxşı vəziyyətdə olacaq. Bütün ölkə onların çiyinlərindədir. Ruslar isə burada işğalçıdır. Ətraflı Ben Hokes xatırladıb ki, tərəfdaş ölkələr Ukrayna silahlı qüvvələrinə qış geyimləri və çadırlar təhvil verəcəklər. Qeyd edək ki, bundan əvvəl Hokes nüvə silahından istifadənin Rusiya üçün fəlakətli nəticələr verəcəyini, çünki o zaman kollektiv Qərbin buna reaksiya verməli olacağını bildirmişdi. İşğalçı qüvvələrə yeni komandan təyin edilməsi Rusiya ordusunda sistemli problemləri düzəldə bilməyəcək. Ukrayna silahlı qüvvələri artıq bu qış işğal olunmuş Melitopol və Mariupolu azad edə bilər. Hələ sentyabr ayında o demişdi ki, dünya Rusiya Federasiyasının sonunun başlanğıcını izləyir. İrəvan-Bakı ilə sülhü yalnız bu şərt eləyə imzalayacaq Armin Qriqoryan açıqladı. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryan Civilnet ilə müsahibə zamanı bəyan edib ki, Dağlıq Qarabağ problemi həllini tapmadan Azərbaycan ilə sülh sazişini imzalamaq mümkün olmayacaq. Konkret AS xəbər verir ki, Armin Qriqoryan sülh üçün Qarabağın ermənilər yaşayan hissəsi ilə bağlı heç olmasa müəyyən dəqiqləşdirmələrin olmasını vacib sayıb. Ətraflı erməni tərəfi Azərbaycanın təqdim etdiyi 5 baza prinsipin genişləndirilmiş variantı üzərində işləyib. Noyabrın 7-sində iki ölkənin Xarici İşlər Nazirliyi rəhbərləri Vaşinqtonda bu əsnada görüşüblər. Hazırda Ermənistanla Azərbaycan arasındakı problemlərin kompleks həllinə imkan verən bu mətn çərçivəli razılaşma təsiri bağışlayır. Düşünürəm ki, artıq sülh prosesinin hansı səbkidə aparılması daha da müəyyənləşir. Sonda qeyd edək ki, Dağlıq Qarabağ adlı ərazi vahidi yoxdur və nə vaxtsa mövcud olan bu problem həllini tapıb. Ermənilər sülh istəyirlərsə, mövcud reallıqları qəbul etməli və Azərbaycanın ərazi bütövlüyünü tanımalıdırlar.
Elə sülh prosesinin Qriqoryan kimilərinin başı üçün təzə-təzə müəyyənləşən çərçivələrinin qayəsi də bundan ibarətdir. Xameneinin nümayəndəsindən Azərbaycana terrorçu ittihamı. İranın daha bir əyalət mollası Azərbaycanı İrana terrorçu göndərməkdə ittiham edib. Yeni Sabah xəbər verir ki, bu haqda xəbəri Azad İran Telegram kanalı yayıb. Xəbərdə bildirilir ki, İran İslam Respublikası dünyaya ən böyük terror ixracatçısı sayıldığı halda Xameneinin Təbrizdəki nümayəndəsi Məhəmməd Əli Ali Haşim gülünc bəyanat yayaraq cümə namazı xutbələrində Azərbaycanın adını çəkmədən İranın regional məsələlərdə sülh və qardaşlıq mövqeyində olduğunu iddia edərək deyib, biz heç vaxt qonşularımızın haqlarını pozmamışıq və heç bir ölkəyə də bizim hüquqlarımızı pozmağa icazə verməmişik. Qonşuların da bizimlə sülh və qardaşlıq mövqeyində qarşılıqlı əlaqədə olmasını gözləyirik. İran dəfələrlə vurğulayıb ki, bu yaxınlarda həyata keçirdiyi hərbi təlim heç bir qonşunun nə lehinə, nə də əleyhinə deyil və konkret məqsədləri var idi. O əlavə edib. Din xadimi İran rəsmilərinin Azərbaycana qarşı əsassız iddialarını da təkrarlayıb. Hesab edirik ki, dövlətlərin münasibətlərinə xarici müdaxilə zərərlidir və qonşu dövlətlər terrorçuların başqa ölkələrə göndərilməsi üçün platformaya çevrilməməlidir. İran bölgə üçün təhlükədir. ABŞ Dövlət Departamentindən açıqlama. İran-Azərbaycan münasibətlərində gərginlik hər keçən gün artmaqdadır. İranın Azərbaycana qarşı çirkin təxribatları da yeni deyil. Dövlət Təhlükəsizliyi Xidmətinin son olaraq İranın Azərbaycandakı casus şəbəkəsini ifşa etməsi və 5 nəfərin həbs edilməsi sözü gedən çirkin planların yalnız bir hissəsidir. Eləcə də hərbi təlimlərlə Azərbaycanı hədələyən İran tez-tez müharibə siqnalları verməyi də unutmur. Sfera Az'ın məlumatına görə Dövlət Departamentinin mətbuat xidmətindən bizim medianın sorğusuna cavab olaraq bildirilib ki, İranla Azərbaycan arasındakı gərginlik ABŞ-ın diqqət mərkəzindədir. Azərbaycanın haqlı mövqedə olduğunu deyən ABŞ rəsmi Bakının mövqeyini dəstəklədiyini bir daha təsdiq edib. Mətbuat katibi Ned Price mətbuat brifingində sözü gedən mövzu barədə departamentin mövqeyini qeyd edib. Dövlət departamentinin katibinin Azərbaycanlı həmkarını ötən həftənin əvvəlində görmək imkanı olub. İranın bölgə üçün təhlükə olduğunu çox açıq şəkildə bildirdik. Biz tərəfdaşlarımızın yanında olmağa, onları dəstəkləməyə və nəticədə İranın öz regionunda və bəlkə də ondan kənarda göstərdiyi sabitliyi pozan təsirə qarşı durmağa davam edəcəyik. Erməni redaktor Paşinyan Azərbaycan üçün Almatı ehtiyatlarını gizlədir. İnsan nə qədər antimilli və ən vacibi, həyasız olmalıdır ki, 21 dekabr 1991-ci il tarixli Almatı bəyannaməsi haqqında danışsın və bəyannamənin müddəalarından yalnız birindən yapışsın. Ordu az xəbər verir ki, bunu Ermənistanın Yerkiram nəşrinin redaktoru Vahi Sarkisyan bildirib. Sarkisyan qeyd edib ki, Almata bəyannaməsinə əsasən, tərəflər bir-birinin ərazi bütövlüyünü və suverenliyini tanıyır. Diqqət etdinizmi, o Qarabağı təslim etmək kursuna uyğun gələn bənddən yapışır. Bununla belə, həmin bəyannamənin yuxarıda qeyd olunan müddəasından əvvəlki bənddə açıq şəkildə qeyd olunub ki, MDB ölkələri arasında münasibətlər həmçinin öz müqəddəratını təyin etmə hüququ əsasında inkişaf etməlidir. Nikol Paşinyan adlı şəxs Ermənistan əleyhinə fəaliyyət göstərir və Azərbaycan ilə Türkiyənin maraqlarına xidmət edir, deyə o bildirib. Erməni redaktor vurğulayıb ki, Paşinyan Azərbaycan üçün Almatı ehtiyatlarını gizlədir.